Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Yeni il süfrələriniz üçün və ya hər gün yemək istəyirsinizsə, İtalyan bir qurabiyası hazırlayıram sizə. Badamla hazırlanır, içərisində un yoxdur. Badamı əvvəlcədən götürüb qaynar su ilə isladırsınız. 1-20 dəqiqədən sonra qabığı çıxır. Hazır un varsa, hazır undan istifadə edə bilərsiniz. Yəni, badam unundan. Yoxdursa, özünüz hazırlayırsınızsa, bu cürə qabığını çıxardıb, sonra təmiz su ilə yaxalayıb, tavada qurutmaq lazımdır. Nəhayət, badamı üyüdüb, un halına gətirir. Bunu əlbəttə ki, əvvəlcədən eləmək lazımdır ki, peçəyəni hazırlayarkən vaxtınız biraz az geçsin. Və bizə bir xörək qaşığı apelsinin şirəsi lazımdır. Eyni zamanda apelsin cemi də lazımdır bizə. Ya hazırından istifadə edirsiniz, özünüz hazırlayırsınızsa yaxşıca apelsini yuyub, pişirib, içərisinə bir azacıq şirə əlbəttə əlavə edib, blenderdən keçirib soyuda bilərsiniz. Və indi 2 yumurta anağın götürürəm. Üzərinə bir çimdik duz əlavə edib, bir balaca köpürdək. Daha sonra üzərinə 100 qram şəkər tozu əlavə eləmək lazımdır. Şəkər tozunu 2-3 mərhələyə əlavə edirik və çox çalmağa da ehtiyac yoxdur. Bir azacıq köpük əmələ gəldi, kifayətdir. İndi hazırladığımız badam ununun içərisinə yarım çay qaşığından bir azacıq da az qabartma tozu əlavə elədim, qarışdırıram. İndi yumurta ağının üzərinə vanilə əlavə edirəm, şəkərli vanilə əlavə edərsiniz və ya tozunu əlavə edərsiniz. Məndə essensidir və bir azacıq deməli, portağalın qabığını rəndələyə bilərsiniz və ya mənim kimi doğrayıb 2-3 dəfə bişirib suyuna atsanız, onun qabıqlarını da içərisinə əlavə etmək olar. Bir xörək qaşığı saxladığımız deməli, şirəni də bura əlavə edib qarışdırdıq. Xəmirimiz çox yapılır. Ona görə masanın üstünə və ya bir qaba misir nişastası tökürük. Qaşığı şirəyə batıraraq yenə də xəmirdən götürüb nişastanın üstünə qoyuruq. Sonra da əlimizlə götürüb yumurlayırıq. Onda əlinizə yapışmayacaq. Baxın, bu cürə. Həm də bişəndən sonra sizin bu peçeniləriniz üstü xırçıltılı, üstü partlamış halda, içi isə yumşaq olacaq. Artıq peçeniyələrimizi tavaya yerləşdirə bilərik. 12 ədəddir. İndi üzərində çökəklər hazırlayaq. İstəyirsiniz barmağınızla, istəyirsiniz bir çöp yardımıyla. Burada çökəklər eləyib. Cemimizi bura sıxırıq. Çox ətirli, təravətli cemdir. Cemə şəkər tozu əlavə etməmişəm. Mən də deməli, şəkər əvəz edici ilə hazırlanıb. 200 dərəcəli sobada 15 dəqiqəyə bişir bizim qurabiyələrimiz. Baxın, bu cürə gözəl, üstü xırçıltılı, içi yumuşaq, ətirli peçeniyələrimiz alındı. Bütün evə ətri yayılır. Dindəyəcənə abunə olmamışsa, abunə olub zəng işarəsinə basın ki, yeni videolardan xəbəriniz olsun. Bugün Şərqə xanımdan bu qədər. Ruz bərəkətiniz bol, canınız sağlam olsun. Yeni videolarda görüşmək üzrə. Xudafiz mənim əzizlərim.